Azərbaycanlıların, Gürcüstanda yaşayan Azərbaycanlıların Gürcüstanın ictimai-siyasi həyatında baş verən istənilən bir hadisəyə reaksiyası bu normal bir şeydir. O baxımdan da mən hesab edirəm ki, bu aksiyanın bizim dövlət tərəfindən və bizim demək olar ki, dövlət rəsmiləri tərəfindən belə qıcıqlandırmadan və şişirdilmədən ona hansısa belə bir millətlərarası ədavətə gətirib çıxaracaq bir aksiya olduğunu göstərmədən bu aksiyanın keçilməsinə zəmanət verməsi və yaxud təşkil etməsi də belə normal bir şeydir. Çünki Azərbaycan hökuməti təbii ki, Xocalı hadisəsi ilə bağlı günahı olan şəxslərin siyahısını tutub və həmin şəxslərin siyahısı cinayət işində əgər varsa, bu şəxslərin də içərisində bu adamın adı gedirsə, təbii ki, bunu Gürcüstan hökumətindən bu cinayətkarın, qətliamda əli olan bu cinayətkarın götürülməsini siyasi baxımdan da diplomatik kanallar yolu ilə də tələb eləyə bilər. Ancaq mən Xocalı hadisəsi ilə bağlı qətliamda əli olan yüksək vəzifəli şəxslərin təxmin olaraq o adlarını bilirəm, bu 144 nəfərdən çoxdur. Deyəsən, o siyahıda hələ onun adını mən görməmişim. Var, mən görmədim onun adını və yaxud ola bilsin ki, siyahını tam axıra kimi oxuya bilməmişim. Maraqlı nüanslardan biri budur ki, bu insanın abidəsinin açılışı məhz 20 yanvar günü olmuşdur. Yəni, ola bilməz ki, Gürcüstan hökuməti 20 yanvarın Azərbaycanlar üçün nə demək olduğunu bilməsin. Yəni, bu, belə deyək də, qəsdən olmuş bir şey. Burada da, məsələn, deyə bilərim ki, Gürcüstanda yaşayan ermənilərin barmağı olsun. Yox, təbii ki, bu ermənilərin yaşadığı, kompakt yaşadığı ərazidə olunubsa, bəli, Xalkalakiyada bu demək olar ki, o abidə qoyulubsa, bu məhz ermənilərin sifarişi ilədir. Yəni, Gürcüstan hökumətinin burada marağı yoxdur. Sən Gürcüstan hökumətinə, Gürcüstanda ümumiyyətcə heykəllərin qoyulması, tarixi şəxsiyyətlərin əbədiləşdirilməsi prosesi çox asandır bizim ölkədən fərqli olaraq. Orada icma istədiyi bir şəxsin və yaxud onun yaşadığı ərazinin və yaxud onun millətinin tarixində rolu olan istənilən bir şəxsin haqqında muzey də aça bilər, nə bilim, sərgi də düzəldə bilər, heykəl də qoya bilər. Ona görə ermənilərin bu təşəbbüsü təbii ki, erməni yerli əhalisi ilə yanaşı ola bilsin ki, Ermənistan hakimiyyətinin də təşəbbüsüdür. Niyə bəs 20 yanvar günü bunu mən də deməyə çətinlik çəkirəm də, yəni bu nə məntiqdir bilmirəm, bunu başqa gün də eləyə bilərdilər ki, Azərbaycanlıları qıcıqlandırmasınlar. Təbii ki, əgər yenə deyirəm, o adamın cinayətdə əli sübut olunacaqsa, baxmayaraq ki, Xocalı hadisəsi ilə bağlı, Xocalı qətliamı ilə bağlı, bizim özümüzdə belə hələ məhkəmə işi yoxdur. Baxmayaraq ki, bu qətliam artıq neçə ildir törədilib. Yəni, ciddi bir məhkəmə işi və ciddi istintaq sənədləri hələ yoxdur. Maraqlı bir situasiya yaranır da, ortada qalır Gürcüstan. Məli. Bir tərəfdə Azərbaycanlı, bir tərəfdə Ermənistan. İkisindən birini seçməlidir. Ya abidəni götürəcək, götürsə Ermənistan tərəfindən biraz münasibətlərində problem olacaq, götürməsə Azərbaycan tərəfindən. Gürcüstan bilirsiniz necədir? Gürcüstan bizim kimi belə sərt addımlar atmağı xoşlamır. Orada yumşaq siyasət daha çox üstünlük təşkil edir. Ona görə mən əmin deyiləm ki, Gürcüstan tərəfi bizim təzyiqlərimizlə çox tez bir zamanda bu abidəni götürsün. Çünki yenə deyirəm, etirazlar olacaq. Gürcüstan üçün bu normal bir şeydir. Yəni, mitinqlər olacaq, ola bilsin ki, erməni əhalisi də mitinqə qalxıb öz haqq səsini, yəni onlar üçün haqq səsini qoruyacaqlar. Yəni, Gürcüstan üçün bu fikir ayrılığı normal bir şeydir və onlar bizim kimi sərt administrativ reaksiyalar verməyəcəklər. Və Azərbaycan hökuməti çalışmalıdır ki, bu cür addımlar olmasın. Yəni, bu cür gələcəkdə bu cür hərəkətlər olmasın. Bu elə bir ki, bizim üçün bir siqnal olmalıdır ki, artıq erməni tərəfi bizim cinayətkar saydığımız adamları özlərinin qəhrəmanları kimi təqdim edirlər. Və bu da Ermənistan cəmiyyəti üçün normal bir şeydir. Gürcüstan üçün hətta normal bir şeydir. Çünki Gürcüstan üçün biz tutaq ki, Monte Melkumyanı biz
Dağlıq Qarabağda cinayətlərdə, yəni işğalında əsas fiqurlar olan Monte Melkomyanı biz cinayətkar sayırıq, bizim torpağımızın işğal olunmasında əli olan adam sayırıq, ancaq Amerikanın universitetləri və yaxud nə bilim Ermənistan onu çox mədəni, yəni çox belə zəngin biliklərə malik olan bir sərkərdə sayır. Yəni biz sabahları Monte Melkomyanın tutaq ki heykəli oxuduğu Amerikada oxuduğu universitetin qarşısında qoyulacaqsa biz buna niyə bilərik ki? Yəni belə şeylərdə bir qədər Azərbaycan hökuməti daha çox səbirlə davranmaqdan da daha çox çalışmalıdır ki, onun demək olar ki, ərazisini işğal etmiş, insanlarını öldürülmüş, öldürmüş adamlar haqqında dünyanın məlumatı olsun ki və dünya bu cür adamlar haqqında hansısa bir demək olar ki, tədbirlər görəndə Azərbaycan tərəfinin hissiyatı ilə oynamasınlar. Bundan başqa yol yoxdur. Çünki siz qarşısını ala bilməyəcəksiniz. Misal üçün, çoxları üçün ola bilsin ki, Azərbaycanın məşhur yazıçıları və yaxud Azərbaycanın vaxtı ilə demək olar ki, siyasətində, ictimaiyyətində rol oynayan adam çoxları üçün bu, nə bilim, qəbul olunmaz adamdır. Tutaq ki, biz sabah istəsək, hansısa bir məşhur Azərbaycanlının Moskvada və yaxud Gürcistanda heykəlini qoyaq, buna qarşı da qarşı tərəf etiraz edə bilər. Fakt tapa bilər ki, bu Azərbaycanlı tutaq ki, erməni Azərbaycanlı ədavətini qızışdırmaqda iştirak edir. Məsələn, məsələn səbəb mən belə düşürəm ki, Gürcistan-Azərbaycan münasibətinin yaxın olması və eyni zamanda Gürcistanda həddindən çox Azərbaycanların yaşamasıdır. Məsələn, mən düşünürəm ki, İranda belə bir hadisə baş versəydi və yaxud da ki, Rusiyada belə bir hadisə baş versəydi, biz bunu bu qədər qabartmayacaqdıq. Amma Gürcistanda və hətta düşünürəm ki, Türkiyədə belə bir şey olsaydı, biz bunu qabartacaqdıq. Çünki deyir, uman yerdən küsürlər. Ona görə bəlkə də bu proses böyüdü, aksiya Biz siz Azərbaycan cəmiyyətində eyfarik demək olar ki, proseslərə daha belə sərt reaksiya verirlər. Deyərdim ki, emosional. Emosional reaksiya verilir də. Yəni, məsələn, heç bir Azərbaycanlı indiyə kimi Gürcistana qəbahət saymır ki, Azərbaycanlı, 500 min bizim dediyimiz Azərbaycanlı Gürcistanda siyasi proseslərdə təmsil olunmur. Heç bir Azərbaycanlı bunu Gürcistan hökumətində qəbahət saymır. Və yaxud Gürcistan hökumətində etiraz eləmir ki, sən bizim 500 nəfər, 500 min Azərbaycanlımızın siyasi hüquqlarını tanımırsan. Məsəl üçün, Azərbaycan, biz Gürcistanlılar, Gürcistanda yaşayan Azərbaycanlıların demək olar ki, təhsili haqqında fikirləşirik. Biz hesab edirik ki, orada yaşayan Azərbaycanlılar ancaq Azərbaycan dilini bilməlidir. Onların Gürcistan, Gürcü dilində, Gürcistanın siyasətinə qarışmağa və yaxud Gürcü dilində təhsil alıb idarə etmə strukturuna, inteqrasiyasına biz dırnaqarası baxırıq. Yəni, əgər bugün Azərbaycanlılar Gürcistanın siyasətində, Gürcistanın ictimai həyatında aktiv olsaydılar, onların dilindən deyiləcəyi sözləri bizim hökumət və yaxud bizim Xarici İşlər Nazirliyi deməyəcəkdi. Onlar özləri deyəcəkdilər. Bugün bizimkilər orada haqqı pozulurlar ona görə ki, onları biz buradan qızışdırırıq. Biz buradan Gürcistanda yaşayan Azərbaycanlılara demək olar ki, o dillərinə dil veririk ki, onlar Gürcü dilini zəif bilsinlər, nə bilim, inteqrasiya getməsinlər. Misal üçün, vaxt var idi ki, biz Gürcistana Azərbaycan, yalnız Azərbaycan dilində ədəbiyyat göndərirdik. Bəli. Tələb edirdik ki, Gürcistan məktəblərində Azərbaycan keçir. Olsun, Azərbaycan dilini bu adam evdə məişət dili kimi bilir. Onsuz da onlar evdə Azərbaycan dilində danışır. Ancaq biz Gürcistan hökumətindən tələb eləmirdik ki, Azərbaycanlılar yaşayan ərazidə Gürcü dilinin tədrisi sahada artırılsın, Azərbaycanlılar üçün demək olar ki, tədris vaxtı və yaxud onların institutlarda, ali təhsil müəssisələrində, idarə etmə strukturlarında onların kvotası artırılsın. Biz onu eləmirdik. Orada yaşayan ermənilər bizdən tamamilə fərqli olaraq Gürcistana gələndə onlar Gürcü dilində çox sərbəst danışırlar. Axalçıxıdə yaşayan ermənilərin hansını dindirirsən, onlar birinci Gürcü dilində danışırlar. Çünki onlar başa düşürlər ki, bu ərazidə yaşayırlarsa, bu ölkənin siyasətinə, nə bilim, idarə etməsinə təsir eləmək istəyirlərsə, birinci növbədə Gürcü dilini bilmək lazımdır.
Yəni biz isə təbii ki, bizim Gürcüstana iqtisadi təsirimiz çox güclüdür. Bizim umacağımız yer çoxdur. Bizim investisiyamız çoxdur. Bizim əhalimizin sayı faktiki olaraq ermənilərin əhalisindən sayından 2 mislinə bərabərdir. Bu fakt, bu heç, bunu heç kim danmır. Ancaq əgər sən bu üstünlüyü materiallaşdıra bilməmsən sən deyə kimi, Gürcüstan parlamentində 1-2 vırtut azərbaycanlı varsa və yaxud nə bilim Gürcüstanın siyasətində ümumiyyətcə azərbaycanlı yoxdursa, QHT sferasında 1-2 azərbaycanlı varsa, o da hansı ki Azərbaycanla əlaqəli Gürcüstanlıdırlarsa, sonra nə bilim televiziyasında Azərbaycanla bağlı bir şey yoxdursa və yaxud azərbaycanlılar yoxdursa, orada Azərbaycanla bağlı verilişlər yoxdursa, sonra Gürcüstanın nazirlərinin içərisində, komitə sədrləri içərisində azərbaycanlı yoxdursa, nə istəyirsiniz? Aksiya keçirmək onların, demək olar ki, bir vətəndaş kimi Gürcüstan hökumətinin ehtirazının bir formasıdır. Bu, normal bir şeydir. Ancaq aksiya keçirmək bu bir vasitədir də. Yəni, mən dediyim odur ki, siz aksiya eləyin, ehtiraz eləsinlər, hər şey eləsinlər. Ki, niyə bizim terrorçu saydığımız bir şəxsi bizim yaşadığımız ölkədə heykəl qoyursunuz və bizim hisslərimizi nəzərə almırsınız? Ancaq bunu mitinglərdə eləməsinlər, bunu siyasi dairələrdə eləsinlər. Əgər azərbaycanlılar Gürcüstan mediasında aktiv olsaydılar, parlamentdə olsaydılar, bütün bunları parlamentdə qaldıra bilərdilər. Bütün bunları siyasi polemikada qaldıra bilərdilər. Yoxsa bu bir dəfəlik Bakıdan təşkil olunan aksiyalar, bunun heç bir effekti yoxdur. Yəni bu əksinə Gürcüstanı... Bakıdan təşkil olunan aksiyalar. Düşünürsünüz ki, orada keçirilən aksiya Bakının təbii ki, orada əməyi var. Yəni Bakının əməyi varsa həmin aksiyalarda, bu Gürcüstan hökumətini qıcıqlandıracaq. Hə? Yəni... Mənim yadımdadır ki, vaxtı ilə Xocalı hadisəsi zamanı, demək olar ki, qətliam günündə Bakıdan Gürcüstana mitinglər təşkil eləmək üçün, Ermənistan parlamentinin qarşısında mitinglər təşkil eləmək üçün gedən adamlar var idi. Çox idi bu adamlar. Sonra Gürcüstan hökuməti onların ölkə gəlişinə qadağa qoydu. Və mənim tanıdığım məşhur simalar var. O adlar var o qadağa qoyulanların insanların içərisində. Hə. Yəni Azərbaycan hökuməti bu günə mi qalıbdı? 500 min orada azərbaycanlısı yaşayır. Bakıdan ora demək olar ki, adam göndərir ki, gedin aksiya keçin. Yəni bu Gürcüstanlılar orada nə işinə məşğuldurlar? Əgər onlarla işləmirlərsə, əgər orada yaşayan Gürcüstanlılarla heç bir iş görülmürsə, nə ehtiyacdır burdan sən 30 nəfər, 40 nəfər adamı yığırsan, göndərirsən. Bu, Xarici İşlər Nazirinin təşəbbüsü? Yox, Xarici İşlər Nazirinin deyil. Yəni, insanların öz təşəbbüsüdür. Yəni, haradansa buradan 5-3 qəpik pul tapırlar, avtobus icarəyə götürürlər, gedirlər oraya. Yəni, dövlət eləmir onu. Mən inanmıram ki, onu dövlət eləyir. Azərbaycanda olan, Gürcüstanla əlaqəsi olan siyasi dairələr, ictimai dairələr eləyir onu. Yəni, dövlət Gürcüstanla münasibətlərini çox belə balanslaşdırılmış iqtisadi bir zəmində qurub. Yəni, o dövlət başa düşür. Ancaq bu o müdaxilələr bu qədər belə köbutcasına olmamalıdır. Yəni, yenə deyirəm, sənin burada pulun varsa, əgər sən buradan avtobusdan tutub Gürcüstana adam apara bilirsənsə, sən ondan sonra gedə o adamları Marneoludan təşkil elə apar. Nə bilim, Bolnisidən təşkil elə apar, Qardabanidən apar, nə bilim, Hər yerdə var Azərbaycan, Rustavi də var, gedə oradan yığa apar. Yəni, 2 avtobus oradan apar, qoy Gürcüstan hökuməti də sizə qadağa qoymasın. Yoxsa Bakıdan bir avtobus yığıb aparıb, Gürcüstan hökumətdə onların hamısının siyahısını tutub, o adamların çoxunu bıraxmadı. Mənim xəbərim var o faktdan.